Salam əziz xalqımız, əziz cəmaatımız. Sizlərə mən öz təşəkkürümü bildirmək istəyirəm. Mənə maddi, mənəvi dəstək oldunuz. Xalqın sevgisini qazanmaq hər kəsə nəsib olmur. Mən bilirdim ki, mənim xalqım məni çox istəyir. Mən də xalqımızı çox istəyirəm, xalqımızı sevirəm. Xalqımızla nəfəs alıram. Mənim üdüm pənahım göydə, Allah yerdə mənim xalqımdır. Mən bilirdim ki, mənim xalqım məni tək qoymayacaq, mənə dəstək olacaq. Doğrudan da belə də oldu. Allah hər birinizdən razı olsun. Azərbaycanımızın hər bir bölgəsində məni istəyənlər, məni sevənlər mənim səsimə səs verdilər, mənə dəstək oldular. Az, çox, kimin nəyə gücü çatır. Allah hər birinizdən razı olsun. Bu günlərdə bizim Gədəbəy rayonunun Karlovka kəndindən mənə dəstək oldular. Müəyyən miqdarda vəsait gətirib çatdırdılar. Allah hər birinizdən razı olsun, canınız sağ olsun. Allah bir əmin əvəzini versin. Sizə özlərinə təşəkkürümü bildirdim. Hər nə ki yazmışam, istəyən odur. Allah istədikcə yazasıyam mən. Əzəl gündən haqq yolunu tutmuşam, çətin ki bu yolda azasıyam mən. Yolum haqq yoldur, yadında saxla. Əgər varsa şübhən, sına və yoxla. İstəsən güllələ, istəsən oxla. Gücümü Allahdan alasıyam mən. Anadan gəlmədir bu istedadım. Anadan gəlmədir bu istedadım. Arzumdur həyatda yazım, yaradım. Vətən şairiyəm, ilhamdır adım. Gücümü Allahdan alasıyam mən. Xalqımın qəlbində qalasıyam mən. Allah xalqımızı qorusun, Allah elimizi, obamızı qorusun. Mən elimizlə, obamızla fəxr edirəm. Allah sizi var eləsin. Çox sağ olun, minnətdaram mənə dəstək olduğunuza görə. Allah hər birinizdən razı olsun. Biraz əskərək var. İnşallah ki, onu da kömək eləyəsiniz, o da düzələr. Hər birinizə buradan özlərin təşəkkürlərimi bildirirəm. Çox sağ olun, var olun. Allah bir əmin əvəzini versin.